11 dekabr tarixində Bakı, Gəncə və Sumqayıt şəhərlərində fəaliyyət göstərən stansiyalardan əldə etdiyimiz məlumatların təhlilinə əsasən tez pertos hissəciklərinin orta skalı qatlıqları norma daxilində olmuşdur. Çirkləndirici qaz qarışıqlarından dəm qazı Xətai rayonunda 1.2 dəfə normadan çox qeydə alınıb. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilində müəyyən edilmişdir. 12 dekabr tarixində səhər saatları üçün avtomatik stansiyalardan əldə etdiyimiz məlumatların təhlilinə əsasən təyin olunan hava keyfiyyəti göstəriciləri norma daxilindədir. Meteoroloji şəraitdən asılı olaraq gün ərzində hava şəraitinin əlverişli olacağı ehtimal edilir.